hər vaxtınız xeyirli və uğurlu olsun. Canlı Azərbaycan proqramının izləyiciləri, sizləri Tovuz şəhərindən salamlayıram. Tovuz şəhəri Azərbaycan Respublikasının şimal-qərbində, Gəncə Qazax düzündə, paytaxt Bakıdan 430 km məsafədə yerləşir. Ermənistanla 69 km sərhəddi var. Rayon ərazisindən Azərbaycan üçün mühüm əhəmiyyət kəsb edən Bakı-Tbilisi-Ceyhan neft kəməri və Bakı-Tbilisi-Ərzurum qaz kəməri həmçinin Böyük İpək yolu keçir. Sayca 5-ci İpək yolu Beynəlxalq Musiqi Festivalında iştirak edən İstanbul Modern Türk Topluluğu Millet Vəkili Qənirə Paşayevanın rəhbərlik etdiyi Avrasiya Beynəlxalq Araşdırmalar İnstitutu İctimai Birliyinin təşkilatçılığı, Türkiyənin Azərbaycandakı səfirliyinin Mədəniyyət və Tanıtım Müşavirliyinin dəstəyi ilə Tovuz şəhərində ön cəbhədə en sayılı hərbi hissədə əskərlərlə görüşmək üçün dəvət olundular. Dəvəti məmuniyyət hissi ilə qəbul edən qrup festivalda konsert proqramı ilə çıxışından sonra bizlərlə bərabər Tovuza yol aldı. Əskərlərlə görüşdən əvvəl Tovuzun Ermənistanla sərhəd bölgəsinə gəldik. Biz indi Tovuzun Ağdam kəndindəyik. Ağdam kəndi Ermənistanla sərhəd bölgəsində yerləşir. Gördüyünüz arxamda olan o dağlar Ermənistana aiddir. Baxmayaraq ki, neçə illərdir ki, ateşkəs elan olunub, amma buna baxmayaraq ermənilər hər zaman oradan, yüksəkliklərdən bu kənddə yaşayan dinc əhaliyə ateş açırlar, yaralayırlar və yaralılar arasında ölənlər də olur. Və bir şey də deyim ki, burada çox yaxınlıqda qəbirstanlıq var ki, artıq neçə illərdir ki, kənd cəmaatı o qəbirstanlığa, yaxınlarının qəbirləri, məzarları üzərinə getməyə belə risk etmirlər. Çünki hər zaman kim getsə, ermənilər oradan ateş açmağa başlayırlar. Hətta burada aşağıda bir çay var. O çayın suyundan belə kənd əhalisi istifadə edə bilmirlər. Çünki çaydan su götürəndə belə yenə də ateş açırlar. Millət vəkili Qənirə Paşayeva qonaqlara bölgə haqqında məlumat verdi. Bu iki qayalıq olmasa, bu bölgədə bir kimsə oturamaz. Gördüyünüz o yüksəklikləri Sovetlər o zaman bilərək, amaçlı olaraq, zorla alaraq Ermənistana verdi həbsini. O yüzden de yüksək bir yerdən snayperlərlə, silahlarla çox zarar verə bilirsiniz, kontrol edə bilirsiniz. Aşağıdan yukarıya siz ona cevap verməniz zor. Ama yukarıda herkesi evinin içine kadar görüyor. Bizim burada komşu köylerimiz var, oraya sizi beni böyle zor bırakıyorlar. Bazı dönem sayın milletvekili girmesi zor. Üç taraftan böyle yaşıyor. Sadece bir yol çıkışları var. O yolu da kontrol ediyorlar. İstediklerine vururlar. Mesela akşam saat 10'dan sonra ışık falan yandırmıyorlar. Evin içi direkt göründüğü için silahlarla. Azerbaycan! Sayılı hərbi hissəyə doğru gedirik, amma baxın, ağaçlar çox aşağı olduğuna görə avtobusumuz gedə bilmir, ona görə biz gözləməli olduq. Əskərlər bizə köməyə gəldilər və ağaçlar kəsilir, biz indi yolumuza davam edəcəyik. En hərbi hissədə görüşənə dək.
Şoförümüz ama sürmək istəmir. Ağaç kəsilsə də deyir ki, yox yox avtobus cızılır, gedə bilmərəm. İndi onun mübahisəsi gedir. Görək avtobus şoförü avtobusu sürəcək mi, sürməyəcək mi? Mübahisə kəsildi. Sürücü təslim oldu. Yolumuza davam etdik. Tovuzun en saylı hərbi hissəsindəyik. İstanbul Dövlət Modern Türk Müziği topluluğu musiqiçiləri əskərlərlə görüşə gəldilər. Birazdan hərbi hissənin əskərləri qarşısında musiqiçilər konsert verəcək və hədiyələrini də əskərlərə təqdim edəcəklər. Qara Qapan Birqədər şəxsəyə tədbir sündürmüşdür. Qara Yaz, balkonda kapalı. Salam əskər! Hərbi hissədə əskər və zabitlərlə görüş başladı. Rəsmi heyət əskərləri və qonaqları salamladı. Bütün şəxsi heyətim adına sizləri salamlayıram. Və bildirmək istəyirəm ki, bu bölgə Ermənistanla sərhəd bölgəsidir. Hər gün düşmənlə atışmalar, çatışmalar, düşman tərəfdən diversiya qrupu fəaliyyətləri olmasına baxmayaraq, biz yenə də bu qəhrəman əskərlərlə hər zaman ayaqdayıq. Və düşmanın layiqi qədər cavabını veririk. Qonaqlarımız, müsafirlərimiz əslində onlar müsafir deyil. Onlar öz evlərindədirlər, öz vətənlərindədirlər. Mən sizin hamınızı salamlayıram. Və ilk öncə qonaqlarımıza, qardaş Türkiyədən gələn qardaş bacılarımıza, dəyərli sənətçilərimizə sizin öz adımdan, hamımızın adımızdan təşəkkür edirəm. Sizləri görüncə həqiqətən duygulandım. Duygulandık. Türkiye'den gelen sanatçı kardeşlerimizle size bir merhaba demek istedik. Onlar adına sizleri saygıyla selamlıyorum. Onlar da ümit ediyorum ki sizleri görmekten, burada bulunmaktan hayatlarında apayrı bir hatıra olarak saygıyla, sevgiyle yad edeceklerdir. Yaşasın Azerbaycan Türk askeri, yaşasın Türkiye askeri diyorum. Elinizdeki o iki mübarek bayrak ne kadar da güzel dalgalanıyor. Allah onları hep yüce eylesin. Sağ olun askerler, var olun. Allah sizleri korusun, sizleri esirgesin. Rəsmi hissədən sonra əskərlərə saat və Qənirə Paşayevanın müəllifi olduğu kitab təqdim olundu. Ardınca əskərlərin böyük səbirsizliklə gözlədikləri mini konsert başladı. Əskərlər hərbi hissənin rəhbərliyindən sərbəst olun əmrini alsalar da ciddi görkəmdə idilər. Bunu görən İstanbul Modern Türk topluluğu üzvləri əskər sırasına keçdilər və əskərləri onlarla bərabər oxuyub rəqs etməyə dəvət etdilər. Səndən mənə yar olmaz aycana, gəl olaq bacı dərda. Təkcə Türk musiqilərinin deyil, Azərbaycan mahnılarının da böyük həvəs və məharətlə ifasından ruhlanan əskərlər qrupun üzvləri ilə bərabər rəqs etdilər. İki dövlət, bir millət bugün də bir araya gəldi. Türkiyə və Azərbaycan bayraqları əskərlərin başı üzərində dalğalandı. Hərbi hissənin rəhbərliyi və millət vəkili Qənirə Paşayeva Türkiyənin mədəniyyət və incəsənət xadimlərinə, sənətçilərə, Azərbaycanın əskər və zabitləri adından Azərbaycan əskərinin hərbi formasını hədiyyə etdilər. Və bildirdilər ki, siz hər zaman özünüzü Azərbaycan ordusunun könüllü bir əskəri kimi hiss edəcəksiniz. Mən
Azərbaycan əskərinin formasını geyinən sənətçilər bu həyatımızda aldığımız ən gözəl hədiyələrin önündə gəlir. Biz də hər zaman Azərbaycan ordusunun yanındayıq. Onun bir əskəriyik və bu formanı geyinməkdə böyük qürur duyuruq deyərək əskər salamı verdilər. Yaşasın Türkiyə, yaşasın Azərbaycan, yaşasın Azərbaycan və Türkiyə birliyi. Hər kəs tezliklə işğalda olan torpaqlarımızın azad olunmasını və belə tədbirlərin o torpaqlarda keçirilməsini arzuladı. Artıq əskərlərin günorta yeməyinin vaxtı çatdı. Hərbi hissənin rəhbərliyi bütün qonaqları əskər yeməyinin dadına baxmağa dəvət etdi. Hər kəsdən öndə mən də bu dəvətə sevindim. Əskər yeməyi, özü də əskərlərlə birgə. Möhtəşəm! Hərbi hissənin əskərlərinin yemək zamanıdır. Biz də onlarla bərabər yemək yiyəcəyik. Bir anlıq biz də əskər olacağıq və görək əskərlərin yeməyinin dadı necədir. Görüm nələr var? Əvvəla çörək, çox gözəl çörəkdir. Diqqət, diqqət, qazanın ağzı açılır. Əskər qazanının ağzı açıldı. Oo, borş. İkinci qazanın ağzını açıram. Buğda yarması, vitaminlə bol. Bu da onun əti. Əskərlər gözəl yaşayır, mən də əskər olsaydım. Biz də oturaq. Kameraman arkadaş, yoruldun, gəl. Evdəki yeməklər kimi olmasa da ləzzətlidir. Elə təzəcə yeməklərin dadına baxmaq istəyirdim ki, Qənirə xanım Paşayeva mənə də əskər paltarı hədiyə etmək üçün qarşıya çağırdı. Gözlənilməz və xoş xəbərdən yerimdən elə əskər kimi qalxdım. Sonunda mənə də əskər paltarı verdilər. Çox xoşbəxtəm. Azərbaycan ordusuna xidmət edirəm. Can Azərbaycan! Azərbaycan! Hanımefendiler, beyefendiler, hoş geldiniz, sefalar getirdiniz. O güzel alkışlarınız birbirinden değerli orkestra arkadaşlarımız için olsun. Bugün bu güzel, şirin şehirde sizlerle birlikte olmanın mutluluğunu, sevincini yaşıyoruz. Ben alkışlarınızda solist arkadaşlarım Sevingül Bahadır, Jülide Karan, Cihan Okan'ı davet etmek istiyorum. Buyurun efendim. İstanbul Dövlət Modern Folk Müziği topluluğu öz musiqi kervanı ilə Azərbaycanın bir çox şəhərlərindən keçib gedir. Dayandığı şəhərlərdə konsert proqramı ilə tamaşaçılar qarşısında çıxış edir. Kervanın bugün dayandığı şəhər Tovuzun Qovlar şəhəridir. Konserti birlikdə izləyək. Söyle, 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 sö
atma, terk etme. İstanbul Modern Türk Topluluğu sənətçilərinin Tovuzda görüşləri Tovuzun Qovlar şəhərində sakinlər qarşısında konsert proqramı ilə başladı. Bir-birindən gözəl səslənən musiqilər konserti izləyən tamaşaçıların ürəyincə oldu. Qeyd edib ki, konsertdə Türk mahnıları ilə bərabər Azərbaycan mahnıları da səslənir və gürültülü alqışlarla qarşılanır. Çox bəyəndi, çox gözəl xanım, təşəkkür edirəm. Türkiyədən olan gələn qonaqlarımıza şəxsən bütün qoblarlar adımdan, qoylar təhsilçiləri adından xüsusi təşəkkürümü bildirirəm. Xüsusən onların bizim öz milli mahnılarımızı, Azərbaycan mahnılarını çox gözəl təəssüratla oxudular. Xüsusən o bizə o qədər gözəl, o qədər gözəl təəssürat bağışladı ki, şəxsən çox təşəkkür edirəm. Bugün həqiqətən də Qoylar şəhərində gözəl günlərdən biri oldu. Belə konsertlərin arzu edərəm tez-tez olsun və bu konsertdən Qoylar şəhər əhalisi zövq aldı. Həm türk mahnıları, həm azəri mahnıları ən əsas da türk qardaşlarımızın ifa eləməsi biz üçün çox sevindirici hallardan biri oldu. Qızıl gül olmayaydı, sanırım solmayaydı. Ölüm Allah'ın emri, hiçbiri olmasaydı. Kızıl gül olmasaydı, sanırım solmasaydı. Ölüm Allah'ın emri, hiçbiri olmasaydı. Taşlı dağa, çıkkınlı taşlı dağa. Korkuram yer gelmeye, gözlerim yaşlı dağa. Bu kadar taşlı dağa, çıkkınlı taşlı dağa. Korkuram yer gelmeye, gözlerim yaşlı dağa. Evet, evet. Azərbaycan xalqına, Türk xalqına eşq olsun. Qoy bizim dostluğumuz, bizim qardaşlığımız əbədi olsun. Və bu bayraqlar yenilməz, müqəddəs olsun. Asırlardır qıratımı solmadım. Irmağının akışına ölürüm. Türkiyəm, ölürüm. Azərbaycan, can Azərbaycan. Hey, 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 hey. Gidiyor
haldayım, gidiyorum gündüz gece. Evet. Bilmiyorum ne haldayım, gidiyorum gündüz gece. Gündüz gece, gündüz gece, gündüz gece. Bilmiyorum ne haldayım. Handa gidiyorum gündüz. İki kapılı bir handa gidiyorum. Gündüz gece, gündüz gece, gündüz gece, gündüz gece var. İki kapılı bir handa gidiyorum. Bugün bir daha təsdiq olundu ki, musiqi insanları həqiqətən bir araya gətirir, birləşdirir, ruhlarını birləşdirir, birgə edir. Evet, hakikaten gördünüz. Musiqi özellikle bu Azerbaycan'la Türkiye arasında ortak yapım olunca, ortak musikimiz dile gelince nasıl da böyle halk o musikiyle bütünleşiyor, nasıl da coşkuyla o musikiye eşlik ediyor, hep beraber gördük, yaşadık. Evet, Türkiye'den Azerbaycan'a o kadar çok musiki kervanları gelip geçiyor ki bugün yine onun canlı canlı bir tanesini daha izleme imkanımız oldu. Şekiler'de, Masallılar'da, Bakü'lerde o kadar güzel musiki kervanlarıyla Azerbaycanlıların huzuruna, karşılarına çıktık ve her bir musiki kervanı, her bir musiki grubumuz Azerbaycanlılardan tam not aldılar, bağırlarına bastılar. Bu kervan, bu musiki kervanı hiç durmayacak, devam edip gidecek böylece. İnşallah uğurlar arzulayak bu kervana. Çok teşekkür ediyorum. İnşallah uğurlu olacak. Azerbaycanlılar bağrına bastıktan sonra efendim bu kervan uğurlu bir şekilde devam edip gidecektir. Ben buna yürekten inanıyorum. Ben de zaten Azerbaycan ve Türkiye her zaman ben diyerdim ki sine sineye, kucak kucakadı. Bugün en son onu gördük diyelim ama yani sanatçılarımız da belki ilk defa geldiler bu sanatçılar Gova, Tovuz'a, Azerbaycan'a ama sanki bu halkın içerisinden çıkmış sanatçılar gibi onlarla nasıl da bütünleştiler, onlarla nasıl da kucaklaştılar. Hakikaten duygulanmamak, gözyaşı dökmemek, sevinç gözyaşları dökmemek elde değildi. Ben hakikaten hem halkımızı hem de sanatçılarımızı hem de bu tek millet, iki devlet olan birlikteliğimizin ilelebet devam etmesini canı gönülden arz ediyorum. Amin. Azerbaycan! Bir millet, iki devlet. Konsertin sonunda milletvekili Gənirə Paşayeva, Türkiye'nin Azerbaycan'daki sefirliğinin medeniyet ve tanıtım müşaviri Seyid Əhməd Arslan, Tovuz şəhəri icra başçısı Tofiq Zeynalov səhnəyə çıxdılar. Türkiye'nin medeniyet ve incesənət xadimlərinə, sənətçilərə təşəkkür etməklə beraber bu konsertin əhəmiyyətini də vurğuladılar. Türklü yaşan katacağız. Türk'ün Türk'ün bayrağını Karabağ dikeceğiz. Qovlar sakinleriyle görüş gürültülü alqışlarla bitti. İstanbul Dövlət Modern Folk Müziği topluluğu öz musiqi kervanı ile daha neçə şəhərlərdən keçəcək. Biz ise öz kervanımızla Bakıya doğru. Sağ olun, sağlıqla qalın.
Müzik